Bu videoda çoxhədillərin oxşarlığına nəzər salaq. Başqa sözlə desək, verilən bir çoxhədlinin digərinə bərabər olub-olmadığını müəyyənləşdirəcək. Bir nümunəyə nəzər salaq. x^2 + 2x + 1. Belə çoxhədilləri dəfələrlə görmüşük. Bu kvadrat çoxhədildir. Bu x+1 kvadratına bərabərdir. İstənilən qiymətində x^2 + 2x + 1, (1+x) cəminin kvadratına bərabərdir. Biz bunu artıq bilirik. İki ədədlərin hasilinin necə tapıldığını, d-kvadratın necə yüksəldiyini bilirik. Bu videoda bir qədər qarışıq ifadələrdən istifadə edəcək. Gördüyünüz kimi bu sadə bir kvadrat ifadə deyil. Cəbri biliklərdən istifadə etməklə bunların bərabər olub olmadığını müəyyənləşdirəcək. Fərz edin ki, kimsə sizə belə bir sual verir: m^3 - 1 m * 1 * 1 + m^2-a bərabərdir videonu dayandırın və cavabı tapmağa çalışın. Bu doğru olmayə də bilər. Gəlin birlikdə həll edək. Bunu həll etmək üçün ifadəni geniş formada yazaq. Sağ tərəfdə verilənləri bir-birinə vura bilərik. Bunun nəyə bərabər olduğunu yazaq. Burada yazılan m-i ikinci ifadədəki hər bir həddə vurmalıyıq. m*1 = m. m*m = m kvadratı. m*m kvadratı = m üs 3. Bunu -1 kimi hesablaq. Bunu da digər ifadədəki hər bir həddə vurmalıyıq. -1 vur 1 = -1. -1 vur m = -m. -1 vur m kvadratı = -m kvadratı. Bunu bir qədər sadələşdirək. Müsbət m və mənfi m islah edilir. Müsbət m kvadratı və mənfi m kvadratı islah edilir. Sonda bu tərəfdə sadəcə m üstdü 3 - 1 qalır. Gördüyünüz kimi m^3 - 1 m-in istənilən qiymətində m^3 - 1-ə bərabərdir. Bu ifadələr oxşardır. Bu çoxhədillərin oxşarlığıdır. Başqa bir nümunəyə nəzər salaq. Fərz edin ki, kimsə sizə belə bir sual verir. n^3 kvadratı + 2n 8n^13-ə bərabərdir. Bunlar oxşar çoxhədillərdir. Videonu dayandırın və cavabı tapmağa çalışın. Gəlim misalı birlikdə həll edək. Eyni usuldan istifadə edək. Cəbri biliklərimizdən istifadə edərək ifadəni sadələşdirək. Bu misalı həll etmək üçün müxtəlif üsullardan istifadə edə bilərik. Burada n hədləri var. Burada 2n, burada isə 8n var. Sol tərəfdəki 2n-dən azad olmağa çalışaq. Bunun üçün tənliyin hər iki tərəfindən 2 çıxa bilərik. Bu zaman sol tərəfdə sadəcə n üstə gəl 3 kvadratı qalır. Sağ tərəfdə isə 8n - 2n, yəni 6n + 13 alınır. n^3 kvadratı nəyə bərabərdir? n kvadratı + 2 * 3 * n. Bunu niyə belə yazıldığını bilmirsinizsə, iki ədədlərin kvadratı yüksəldilməsi haqqında videolara baxın. + 6n + 3 kvadratı, yəni 9. Bu 6n + 13-a bərabərdir. Cavab artıq aydın görünür. Lakin gəlin davam edək. Bunu bir qədər də sadələşdirək. Hər iki tərəfdən 6n çıxsaq, cavabda nə alınar? Sol tərəfdə n kvadratı + 9 alınır. Sağ tərəfdə isə 13 alınır. n-in istənilən qiyməti üçün bu bərabərlik doğrudur. Cavab aydındır. n-in bir çox qiymətində bu ifadə doğru deyil. n = 0 olarsa, cavab doğru olmayacaq. n = 1 olarsa, cavab doğru olmayacaq. n = 2 olarsa, cavab doğru olacaq. n = 3 olarsa, cavab doğru olmayacaq. n = 4 olarsa və sarə elin bir çox qiymətlərində bu bərabərlik doğru olmayacaq. Çoxhadlərin oxşar hesab edilməsi üçün onlar bütün qiymətlərdə bərabər olmalıdır. Bunların oxşar hesab edilməsi üçün bütün ən qiymətlərində cavab doğru olmalıdır. Odur ki, burada çoxhadlı oxşarlığı yoxdur.